Rusiya ilə birbaşa uçuşların bərpa edilməsi Gürcüstanda bir çoxları tərəfindən etirazla qarşılanıb. Aviareyslərin dayandırılması tələbi ilə parlament binasının qarşısında etiraz aksiyası keçirdi. Siyasətçilər, vətəndaş cəmiyyəti fəalları və sıravi vətəndaşlar uçuşların dərhal dayandırılmasını tələb ediblər. Yağışlı havada davam edən aksiyada Rusiya ilə uçuşlara yox, Rusiyaya yox şüarları səsləndirilib. Aksiyacılar tərəfindən Rustaveli prospektində avtomobillərin hərəkəti məhdudlaşdırılıb. Əraziyə çoxlu sayda polis cəlb edilib. Təhlükəsizlik tədbirləri gücləndirilib. Yolda qalan nəqliyyat vasitələri alternativ istiqamətlərə yönləndirilib. Qeyd edək ki, bugün Gürcüstan Prezidenti Salome Zurabişvili Rusiya ilə uçuşların Gürcü xalqının etirazlarına rəğmən bərpa edildiyini və alqışlanmadığını qeyd edib. Hakimiyyət isə Rusiyanın müvafiq qərarını alqışladığını və bunun humanitar anlamda müsbət addım olduğunu bildirir.